Mən Şiyəyəm sözü böyük bir iddiadır. Bunun arxasında durmaq lazımdır. Zahirən nə bəsit səslənir. Lakin bilirsiniz nə qədər ağır ifadədir. Gəlin görək, özlərini bu cür təqdim edən insanlara Əhl-i-Beyt imamları necə cavab veriblər? Bir nəfər İmam Hüseyn əleyhissalamın yanına gəlib dedi: Yabna Rasulillah, ənə min şiatikum. Ey Allah Rəsulunun oğlu, mən sizin şiələrinizdənəm. İmam dedi: İttəqillah, Allahdan qorx, Allaha təqvalı ol. Lə təddəyənnə şeyən, yəqulullahu ləkə kəzibt və fəcərtə fi dəvək. Elə bir şeyi iddia etmə ki, Allah sənə desin ki, sən iddianda yalan danışmısan və günaha bulaşmısan. İnnə şiətənə mən səlimət qulubuhum min kulli ghishin və dəğalin. Bizim şiələrimiz o kəslərdir ki, onların qəlbləri hər bir saxtakarlıqdan, hilədən, kin nifrətdən sağlamdır. Vələkin qul ənə min məvalikum və muhibbikum. Sən sadəcə de ki, mən sizin tərəfdarlarınızdanam, sizi sevənlərdənəm. Bir nəfər İmam Zeynul Abidinə dedi. Bu rəvayət mənə İmam Hüseynlən nəqləndə rastıma çıxıb. Yəbnə Rasulillah, ənə min şiətikumul xullas. Ey Allah Rəsulunun oğlu, mən sizin xalis şiələrinizdənəm. Bir az da getdi irəli. İmam nə deyir? Fəqalə ləhu, yə Əbdəllah. İmam ona dedi ki, ey Allah bəndəsi, fə izə əntəkə İbrahim əl-Xəlil, əgər sən İbrahim Xəlil kimisənsə, əlləzi qaləllah, hansı ki Allah Taala onun barəsində buyurub. Və innə min şiətihi ilə İbrahim. İbrahim həqiqətən də onun şiələrindən idi. Kimin? Nuh Peyğəmbərin. Burada İmam Saffat surəsinin 83-84-cü ayələrini oxuyur. İz cəə rabbəhu bi qalbin səlim. Bir zaman o, Rəbbinə sağlam bir qəlblə gəldi. Fə in kənə qalbukə kə qalbi fə əntə min şiətinə. Əgər sənin də qəlbin İbrahim Xəlilin qəlbi kimidirsə, sən bizim şiələrimizdənsən. Və illəm yəkun qalbukə kə qalbi, əgər sənin qəlbin onun qəlbi kimi deyirsə, və huva tahirun minəl ghişi vəl ghil, hansı ki bu səlim sağlam qəlb, hər bir kin, küdurət, napak şeylərdən təmiz və pakdır. Yəni, sənin qəlbin belə təmiz deyilsə, fə əntə min muhibbinə, onda sən sadəcə bizi sevənlərdənsən. Bu söylədiklərim Əllamə Məclisinin Biharul Ənvar kitabında 65-ci cild 156-cı səhifədə mövcuddur. Bir dənə də təbərrük üçün birini də oxuyum. Bu, oxuduğum Şeyx Tusinin əmalisində mövcuddur. Biharul Ənvarda da var. Filankəsdən, filankəsdən, filankəsdən An Süleyman ibn Mihran. Süleyman ibn Mihrandan nəql olunur. Dəxaltu alə Sadiq Cəfər ibn Muhammed. İmam Cəfər ibn Muhammed Sadiq əleyhissalamın yanına daxil oldum. Və indəhu nəfərun minə şiə. Onun yanında bir dəstə şiə var idi. Və huvə yəqul. O da həmin əsnada həmin şiələrə deyirdi. Məğaşirə şiə. Ey şiələr. Kunu lənə zeynən və la təkunu aləynə şeynə. Bizə zinət olun, bizə ləkə olmayın. Sən özünü şiə olaraq tanıtdırırsan, sənin bu əməlin Əhl-i Beytə zinətdir, yoxsa sən bu əməllərinlə onlara ləkə gətirirsən? Axı kimsə səndən yapışmayacaq. Özünü mənsub etdiyin bir şeyi gözdən salacaqsan. Qulu linnəsi husnə. Bu həm də Quran ayəsidir. İnsanlarla gözəl danışın. Vahfəzu əlsinətəkum, dilinizə yedurun. Və kuffuha anil fuduli və qubhil qavl. O dilinizi boş, bihudə və pis danışıqlardan qoruyun. Əzizlərim, bu günlər ərzində danışığımız, rəftarımız, əməlimiz, əzadarlığımız və bu qəbil şeylərlə yadımızdan çıxarmayaq ki, biz iddiamızla kimləri təmsil edirik. Və çalışaq ki, zinət olaq, ləkə olmayaq.